Karabağ'a bu hesabı nəticə qane edirdi. Çünki Karabağ turnu cədvəndə birinci bölgədəydi. İnter xeyli qabaqlıydı. Qapı qarşısına ötürmə başlar. Lapez əlbə və qol! Açasında iki futbolçunu keçə bildi. Qapı qarşısına ötürmə. Juan Francisco, Təmkin Xəlizadə təhlükəni savuşdurur. Leroy George! Leroy George! Yeni ötürməsi, yaxşı ötürmə edir. Reynaldo sol canatda oynan kənar vəziyyəti yox idi. Topu qəbul etdi. Agolli! Qapı qarşısına ötürmə və Vüqar Nadirov!